Bunu özüm hazırladım. Şirniyat? Ha, bugün Suqnanın ad günüdür. Dua eləyən insanlar üzdüm. Mən də Suqna bacı üçün mangoliyyatı hazırlayaram. Qızımın ad gününü yaddan çıxarmışam. Hər il ad günündə səni səhər tezdən təbrik eləyərdik. Suqna, ad günün mübarək. Kiçik gəlin, 20 dekabr, saat 17:30-da, Dalğada. Deməli, doğum gününü qeyd edirsiniz?